Salam aleykum. Bu günlər badamlıqda çox sadə və təvazökar bir adam üçün, Rəşad həkim üçün tikdiyimiz kaminin yoxlamasına gəlmişik. Kamini də öz xasiyyətinə uyğun, çox sadə və bəzəksiz sifariş edib. Buna baxmayaraq kaminin çəkməyinin heç bir söz yoxdur. Əladır, çəkməyi, tiyaqası. Maşallah. Can sağlığı ilə işlətsin. Allah sağlığına qismət eləsin inşallah.